siz xəbərlərə 100% təbii doğma çay, Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram, xoş gördük dəyərli izləyicilər. Heç kimə sir deyil ki, Azərbaycanın xarici siyasətində ölkəmizin maraqları üçün ən ziyanlı hadisələrdən biri vaxtı ilə Fransanın atətin Minsk qrupuna həmsədir kimi dürtülməsi olub. Bu qurum yaranandan bəri Fransanın nəinki Azərbaycanın maraqlarına yönələn, heç olmasa bir həmsədr kimi, həmçinin neytral və beynəlxalq hüququn tələblərinə uyğun normal mövqeyinə açıqlamasına addımna rast gəlinməyib. Fransa prezidentləri də başdolmaqla müxtəlif idarəetmə, parlament və xarici siyasət idarəetmə strukturları səviyyəsində Hər zaman Erməni bələsdik və Azərbaycanın suveren hüquqlarına, ərazi bütövlüyünə qarşı açıq təhdid müşahidə olunub. Təkcə istərsə son 40 ilik müharibə dövründə, istərsə də ondan əvvəl və sonrakı dövrlərdə rəsmi Parisin tutduğu mövqe və beynəlxalq hüququn bütün tələb və normalarına qarşı göstərdiyi sayğısız yeqa xana münasibəti kifayət eləyir ki, Azərbaycan bir mənalı olaraq rəsmi Minsk qrupunun xidmətlərindən imtina eləsin. Əslində de-fakto artıq bu addım atılıb. Edə Fransa da prezidentliyə namizəd olan Valeri Pekresin bir müddət əvvəl Azərbaycanın Qarabağ bölgəsində qanunsuz səfər ətrafında baş verən gərginlik Ötən günsə Fransa Milli Assambleyasının iclasında Azərbaycanın ünvanına yağdırılan təhdid və təhqirlər eləcə də Fransanın xarici işlər nazirinin heç bir diplomatik etikətə sığmayan boynunu və başını aşan formada Azərbaycanın ünvanına söylədiyi fikirlər göstərir ki, bu ölcə tutduğu erməni bərəs və anti-Azərbaycan, anti-Türkiyə, bir çox hallardasə ümumilikdə anti-İslam mövqeyindən bir zerrədə də geri durmaq fikrində deyil. Əksinə Daha da irəliləcətməkdədi. Xatırladım ki, Erik Siotiyadlı satın alınmış deputat Qarabağ-a çoltopaş arxasında gizlənən çaqqal kimi Azərbaycandan gizli şəkildə Rus sülməramlarının xeyir duası ilə qanunsuz səfər edilən Valeri Pekresin müdafiəsinə qalxanda Nazir Lödriyan da ona qoşulub və Azərbaycan Respublikası prezidentinin Valeri Pekresin səfəri ilə əlaqədar söylədiyi fikirlərin forma və mahiyyət etibarı ilə qəbul edilməz olduğunu bildirdi. Bununla da Fransa növbəti dəfə bütün diplomatik normaları və ənzazələri aşmış olub. Ancaq əslində tez-tez beynəlxalq hüquq, insan hüquqları, humanizm, demokratik dəyərlər və s. barədə mövzülər oxuyan Fransa öz erməniperə soqqaları ilə faktiki olaraq öz özünü ifşa eliyərək bir tərəf neytral vasitəçi qismində heç bir ziblə yaramadığını orduya qoymuş olur və orta əsrlərdən bəri yürütdüyü bu gündə Azərbaycanla münasibətdə ortaya qoyduğu ikiyüzlü siyasətlə göstərir ki, hər addımını beynəlxalq hüququn tələbləri ilə əsaslandırmağa çalışan Fransa əslində beynəlxalq hüququn qoruyucusu yox, qatilidir. Daha doğrusu, morgudur. Çünki məhz bu cür böyük ölkələrin dünya düzənin sarsılmasına xidmət ediyən addımları ilə beynəlxalq hüquq normaları ölür, işləməyən cansız bir etmetə çevrilərək depolanır. Burada bir məqamı da unutmaq olmaz ki, zaman-zaman Fransa'nın Bruzə verdiyi Erməni sevgisinin arxasında heç də 3-5 fırıldaqçı Ermənninin Parisin siyasi kuluarlarındakı əlaqələri, yaxud siyasi elitanın seçkidə bir neçə yüz min Ermənninin səsini qazanmaq istəyi yox Fransanın əsrlər boyu davam edən imperialist müstəmləkäçi idarəetmə və xarici siyasət təvəkkürü eləcə bu dövlətin qanına hopmuş türk-müsəlman düşmənçiliyidir. Bu cinslər Fransa'nın, istərsə də Rusiyanın, İranın Qafqazdakı və Yaxın Şərqdəki əsas dərdi-bələsı Türkiyədə Elə rəsmi polisə daxil olmaqla bunları yandıran təkcə Azərbaycanın 44 günlük müharibədəki qələbəsi yox, həm də Türkiyənin regionda güclü söz sahibinə çevrilməsidir. Xüsusilə də Qarabağda müharibə bitdikdən sonra Türkiyənin regiondakı hərbi-siyasi iştiraki gücləndi. Hətta artıq Ermənistan özü də Türkiyə ilə münasibətlərin normallaşdırmağa can atır. Hamçınin Ermənistanın məğlubiyyəti Parisin Cənubi Qafqazdakı siyasətinin və dayaqlarının məğlubiyyəti oldu. Fransa müharibədən sonrakı proseslərdən də kənarda qaldı. Unutmayaq ki, məs bu ölkənin senatı 2020-ci ilin noyabrın 26-sında, yəni artıq qatar gəliyəndən sonra tarixin Sibirliyinə göndərilmiş separatçı Dağlı Qaraqabğ Respublikasının müstəqilliyini tanıyan qətnamə qəbul etməklə Azərbaycanə təzij göstərməyə çalışdı. Bunun özü də beynaq hüququnun hayasızcasına çiğlənməsi idi. Bakrəsi ətrafında baş verənlərdən xarici işlər nazirinin söylədiyi hədyanlardansa belə görünür ki, dəyişən heç nə yoxdur. Bəy Emmanuel Makronun Brüsseldə Azərbaycan və Ermənistan başçıları ilə ayrıca üçlü görüş təşkil etməsi, ümidverici bəyanatlar verməsi də vəziyyəti dəyişməyib. Ancaq bütün bunlara rəğmən Azərbaycan Fransa yanında onun həmsədri olduğu MINUS qrupunun da yerini göstərib. Ölkəmizin ən qatı əleyhdarları hətta düşmənləri də etiraf edirlər ki, Azərbaycan tərəfindən daxili siyasət ilə müqayisədə xarici siyasət olduqca mükəmməl şəkildə yürüdülməkdədir. Bu gün vəziyyət o yerə çatdı ki, bütün dünyanın diqqət mərkəzində olan Rusiya-Ukrayna böhranı ilə bağlı məsləhətləşmələrdə tərəflər arasında əlaqə qurulmasında Azərbaycanın adı keçir. Hər iki tərəf Azərbaycanə etibarlı tərəfdaş kimi baxır. Bunu Kremlin yayımlanan açıqlaması da isbatlayır. Orada Ukraynada səfərdə olmuş Azərbaycan prezidenti ilə Rusiya prezidentinin Ukrayna böhranını müzakirələdiyi, Rusiyanın Amerika və müttəfiqləri qarşısında qaldırdığı tələblərə qarşı tərəfin münasibəti ilə bağlı Putin'in İlham Əliyevə öz fikirlərini çatdırdığı deyilir. Bütün bunlar kiçik Azərbaycan üçün böyük diplomatik uğurlardır. Və bu bir daha göstərir ki, Azərbaycan xarici siyasətində olduqca düzgün yoldadır və bu yoldan onun nə Macron, nə Pekresinə də, Lödrian, nə Siotdinə də başqa hansa qurbağa yeyən döndürə bilməz. Hörmətli izləyicilər, bu xəbəri də diqqətinizə çatdırım. Bayden Putini konkret olaraq hədəleyib, Rusiya üçün fəlakət olacaq. Amerika prezidenti Joe Bayden hesab edir ki, Putin seçim qarşısındadır. Desglasia, diplomatiya yağod qarşıdurma və nəticələr. Ağ ev rəhbəri qeyd eləyib ki, Ukrayna ətrafında vəziyyət çətinləşsə, Rusiya dollar əməliyyatlara apara bilməyəcək. Bayden Ukrayna ətrafında eskalasiya olacağı təqdirdə Rusiyaya fəlakət vəd edib. Əgər onlar Ukraynanı istila etməyə davam eləsələr, bu Rusiya üçün dönülməz, çıxılmaz olacaq. Orta və uzunmüddətli perspektivdə bunun üçün böyük bədəli ödəməli olacaqlar. Putin heç vaq Amerikanın hazırladığı sanksiya kimi sanksiya görməyib, Biden belə deyib. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkürümü çatdırıram. Bu cür videoların davamı üçün isə kanalımıza sadəcə abunə olun və videonu bəyənərək şərh yazmağı da unutmayın. Növbəti videomuzda yenidən görüşməyə ümidimdən. Xəbərləri 100% təbii doğma çay, Azər çay təqdim etdi.